Badamlı. Adı ve dadıyla. Tabii mineral süfre suyu. Hörmətli izleyiciler, xəbərə keçməzdən əvvəl videonu son dərəcə bəyənmənizi xahiş edirik. Ermənistanın paytaxtı Yerevanın Yerablur hərbi panteonunda bugün hökumət tərəfindən keçirilən matəm yürüyüşündə toqquşmalar olub. Bu barədə Oxu24.com Ermənistan mətbuatına istinadən xəbər verir. Kütləvi davanın Ermənistanın başnaziri Nikol Paşinyanın tərəfdarları ilə panteona baş çəkən vətəndaşlar arasında baş verdiyi bildirilir. Raparak amda yerləşdirilən video materialda dava iştirakçıları arasında Nikol Paşinyanın müşaviri Robert Kukasyanın da yer aldığı əks olunub. Bu zaman narazılarla başnazirin tərəfdarları arasında toqquşmalar olub. Polis əməkdaşları müharibə iştirakçılarını, ölən hərbçilərin yaxınlarını və Paşinyana qarşı etiraz edən başqa vətəndaşları sıxışdırıblar. Azərbaycanın Şuşa şəhəri yaxınlığında ərazinin minalardan təmizlənməsi zamanı Rusiyalı əsgər həlak olub. Publikaz xəbər verir ki, Vestnik Kafkaza bu hadisədə məsuliyyətin Ermənistan silahlı qüvvələrinin xüsusən də Qarabağda minalanma ilə məşğul olanların üzərinə düşdüyünü bildirib. Bakı tam xəritəyə sahib ola bilməzdi, çünki Azərbaycan ordusu orada deyildi və erməni qüvvələrə heç bir məlumat paylaşmağı düşünməyiblər deyə məqalə bildirilib. Məgər erməni ordusu xatik şəkildə minanı hara gəldi səpəliyib və yerini də qeydə almayıb. Əgər belədirsə, bu Ermənistan Müdafiə Nazirliyinin səhlənkarlığını təsdiqləyir deyə müəllif əlavə edib. Vurğulanıb ki, Ermənistan 10 noyabr müqaviləsini imzalamaqla quldur birləşmələrinin etdiyi qanunsuzluğun bütün məsuliyyətini öz üzərinə götürüb. Ermənistan tərəfi minalanan sahə barədə mükəmməl biliklərə sahibdir. Lakin Rusiya tərəfinin davamlı istəklərinə baxmayaraq bu məlumatı bölüşmür. Bu səbəbdən də hadisə üçün məsuliyyəti öz üzərinə götürməlidir deyə Vestnik Kafkazada qeyd edilib. Müharibədə çox sayılı qəlpə yarası almış Elçin Səmədovun ailəsinin ağır məişə şəraiti olan vaqon evdə yaşadığı nəzərə alınmaqla, sosial tərəfdaşın dəstəyi ilə ailənin mənzillə təmin edilməsi qərarı alınıb. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə məlumat verilib. Bildirilib ki, Nazirliyin sosial tərəfdaşı olan şirkət tərəfindən ailəyə artıq 3 otaqlı mənzil təqdim edilib. Elçin anası isə işsiz olduğu üçün öz istəyi ilə sosial xidmət sahəsində işlə təmin edilib. Hərbi paltarda bir nəfər gəlib qabağımda dayandı, dedi nə səsküy salmısan. Dedim, oğlumu istəyirəm. Əlləri cibində dedi 1000 manat alanda yaxşı idi, öləndə pis. Mənim orada huşum getdi. Yeniyavaz.com xəbər verir ki, bu sözləri torpaqlarımızın azadlığı uğrunda canından keçmiş Tərtər rayonundan Şəhid Aslanov Xəyalın anası Nəzakət Aslanova deyib. O bildirib ki, sonradan ona həmin hərbi formalı şəxsin Tərtər rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədov olduğunu deyiblər. Tərtər rayonunda Tağıyev küçəsində yaşayıram. Oğlum Aslanov Xəyal Qüdrət oğlu 2014-cü ildən hərbi qulluqçu kimi gizir işləyir. Sentyabrın 27-sində müharibə başlayan zamandan ön xəttdə idi. Ayın 28-sində bizə zəng gəldi ki, Xəyal yaralanıb. Biz gəldik öz icra nümayəndəmizin yanına. Mən orada icra nümayəndəmizdən Xəyalı istədim, dedim oğlumu verim. Hərbi paltarda bir nəfər gəlib qabağımda dayandı, dedi nə səsküy salmısan. Dedim oğlumu istəyirəm. Əlləri cibində dedi 1000 manat alanda yaxşı idi, öləndə pis. Mənim orada huşum getdi, ayıldım ki, artıq oğlumun tabutu gəlib qapıya. Oğlumun dəfnindən 3 gün sonra qaynımın oğlundan soruşdum ki, mənə hərbi formada o sözü deyən kim idi. Dedilər, Tərtərin icra başçısıdır. Oğlumun dəfnində iştirak etmədi. Xəyal Aslanov Tərtərə gələn ilk şəhid olub. Talışkənd istiqamətində qərargah rəisi ilə birgə şəhid olub. Sentyabrın 29-undan etibarən indiyə kimi Tərtər rayon icra hakimiyyətindən heç kim bizimlə maraqlanmayıb. Oğlumun məzarına bir gül getməyib. Qapımdan bayraq asılmayıb. Rayon rəhbərliyi tərəfindən heç nə görməmişik. Naslanova bildirib ki, indiyə kimi icra başçısından bir üzrxahlıq gözləsələr də o heç nə etməyib. Azərbaycan Respublikasının Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov Rusiya Federasiyasının Müdafiə Naziri Ordu Generalı Sergey Şoyquya başsağlığı ünvanlayıb. Yeniyavaz.com xəbər verir ki, başsağlığı da deyilir. Şuşa şəhərinin yaxınlığındakı yol sahəsini minalardan təmizləyərkən Rusiya Federasiyası Silahlı Qüvvələrinin zabitinin həlak olması xəbəri məni dərindən kədərləndirdi. Azərbaycan ordusunun şəxsi heyəti və şəxsən öz adımdan həlak olan zabitin ailəsinə, əzizlərinə və yaxınlarına başsağlığı verirəm. Baş vermiş faciədən sizinlə birlikdə kədərlənirik.
Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Rusiya Federasiyasının Müdafiə Naziri Ordu Generalı Sergey Şoyguya başsağlıq ünvanlayıb. Başsağlığında deyilir, Şuşa şəhərinin yaxınlığındakı yol sahəsini minalardan təmizləyərkən Rusiya Federasiyası Silahlı Qüvvələrinin zabitinin həlak olması xəbəri məni dərindən kədərləndirdi. Azərbaycan ordusunun şəxsi heyəti və şəxsən öz adımdan həlak olan zabitin ailəsinə, əzizlərinə və yaxınlarına başsağlığı verirəm. Baş vermiş faciədən sizinlə birlikdə kədərlənirik. Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili Səbinə Əliyeva vətən müharibəsi iştirakçısı olmuş bir qrup qazi ilə görüş keçirib. Ombudsman aparatında keçirilən görüş zamanı ehtiyatda olan Mayor Ziyadov İlkin Eldaroğlu, ehtiyatda olan Kapitan Məmmədov Anar Yaşaroğlu, Kapitan Muradov Zaman Müqabiloğlu və Baş Leytenant Daşdəmirov Qədir İsmailoğlu iştirak ediblər. Ombudsman əvvəlcə qazilərimizi Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan Cənab İlham Əliyevin rəhbərliyi ilə 44 günlük vətən müharibəsində qazanılan şanlı qələbə münasibətilə təbrik edib. İşğal altında olan torpaqlarımızın azad edilməsi Məsələsinə görə Azərbaycan xalqının ordumuzun əskər və zabitlərinə dərin minnətdarlıq hissi duyduğunu qeyd edib. Səbinə Əliyeva görüşdə dövlət tərəfindən şəhid ailələri və qazilərə göstərilən diqqət barədə danışıb. Ombudsman həmçinin qazilərin qayğıları ilə maraqlanıb və onların qeyd etdikləri məsələləri nəzarətdə saxlayacağını bildirib. Xəbər verdiyimiz kimi, sosial şəbəkələrdə Azərbaycanlı əsirlərin yeni videosu yayılıb. Videoda erməni hərbiçilərin 2 nəfər Azərbaycanlı əsiri döyməsi əks olunub. Yeniyavaz.com xəbər verir ki, videodakı həmin əsir hərbi qulluqçularımızdan biri Nurlan Əlizadədir. O bir neçə gün öncə Bakıya gətirilən əsirlərdən biridir. Məlum videonun da 10 noyabr tarixində Şuşa kənd yaxınlığında çəkildiyi iddia olunur. Videodakı digər hərbiçimiz barədə isə hələlik məlumat yoxdur. Erməni terrorçular hələ də Şuşanın Tursu kəndində qalırlar. Publikaz xəbər verir ki, ermənilərin könüllü dəstə dedikləri qruplaşmanın komandiri Vologi Avetisyan Jamanak qəzetinin mövqelərində qaldıqlarını açıqlayıb. Burada vəziyyət çox gərgindir. Bütün gecəni növbə çəkirik. Biz hələ də buradayıq, hər an nəsə baş verə bilər terrorçuların rəhbəri bildirib. Üç tərəfli razılaşmaya əsasən erməni silahlı birləşmələri Azərbaycan torpaqlarını tamamilə tərk etməlidir. Lakin hələ də meşələrdə və dağlarda erməni terrorçuların olmasının bir neçə səbəbi var. Birincisi, Ermənistanın kapitulyasiyasından sonra ölkədə xaos yaranıb və idarəçilik tamamilə itib. Erməni silahlı qruplaşmalarının bəziləri bölgədən çıxa bilmir, bəziləri isə qalaraq döyüşmək istəyir. İkincisi, idarəçiliyin alt-üst olduğu Ermənistanda hərbi dairələr Azərbaycana qarşı yeni təxribat hücumları törətmək üçün Qarabağa yeni qüvvələr göndərirlər. DTX-nin Xocavəndə keçirdiyi antiterror əməliyyatından sonra əsir düşən ermənilərin dediklərinə görə onlar noyabrın 16-da üç tərəfli razılaşmadan 6 gün sonra Qarabağa göndərilib. Hazırda Qarabağda antiterror əməliyyatı davam edir. Ordumuzun son əməliyyatları nəticəsində 160-dan çox erməni terrorçu əsir götürülüb, onların bir çoxu sülh məramlılara təhvil verilib. İndi Şuşanın Tursu kəndi növbəti antiterror əməliyyatının ünvanı ola bilər. Çünki terrorçuların rəhbəri Volodya Avetisyan geri çəkilməyəcəklərini deyir. Bu halda iki çıxış yolu var. Ya sülh məramlar erməni silahlılarını təcili şəkildə ərazidən çıxarmalı, Ermənistana göndərməlidir. Ya da Azərbaycan antiterror əməliyyatı ilə ərazini təmizləyəcək.